Alı Ağayev, Lənkəran Yunan Roma güləşi üzrə baş məşqçisiyəm. Hal-hazırda oyun 7 milli komandada açıq məşq edir, müəllimləri dəvət ediblər. Mənim də burada tələbələrim var. 48 kilolda Yusif Mirzəyev, 80 kilolda Yusubov Zəka, 51 kilolda Rəcəbli Hüseyn. Hal-hazırda məşq prosesini izləyirik. Məşqlər çox yüksək səviyyədə keçir. Əsasən də dözümlülük məşqləridir, sürət, güc məşqləridir ki, bunlar da idmançılarımızı daha da gücləndirir. Biz mütəxəssis kimi uşaqların məşq prosesini yüksək qiymətləndirirəm, müəllimlərin məşq prosesini yüksək qiymətləndirirəm. İnşallah qabaqda yarışlar var. 2 tələbəmi həmin yarışa yazıblar, Türkiyədə yarış olacaq. Yusif Mirzəyevlə Yusubov Zəkanı yazıblar. Ümumi milli komanda və tələbələrimə uğurlar arzulayıram. Pirşağı Kürdaxanlı İdman Kompleksinin məşqçisi Şüzadə Həsən. Azərbaycan Güləş Federasiyasına rəhbərliyinə minnətdarlığımızı bildiririk ki, açıq məşqlər təşkil edirlər. Və biz yeni təyin olunan məşqçilərimizə güvənirik. Bundan da gözəl nailiyyətlər inşallah Azərbaycan adına yazdırarlar. Açıq məşqlər bizə çox köməklik göstərir. Ondan ötürü ki, çünki məşqlərin yeniliyini öyrənirik burada. Bu təlim məşq toplanışlarının idmançılarımıza böyük təsiri olacaq. Bu günləri U17 yığma komandada açıq məşqində iştirak edirəm. Mən Əbilov Tarış, Zəngilan Uşaq Gənclər İdman Məktəbinin məşqçi müəllimi. Bizim cəmiyyətimizdən hal-hazırda U17 yığma komandadan 3 idmançı təmsil edir cəmiyyətimizi. 110 kiloda Məmmədli Manav, 92 kiloda Əliyev Murad, 65 kiloqramda Pirimov Murad Zəngilan İdman Məktəbini təmsil edir. Bugünkü açıq məşqi xüsusilə yüksək səviyyədə keçirilir. İlk dəfədir ki, U17 yığma komanda açıq məşq keçirilir. Məşqlər yüksək səviyyədədir. Bildiyiniz kimi bu illəri U17 dünya çempionu var. Komandamıza xüsusilə Rafiq Hüseynova baş məşqçi və məşqçilər korpusuna, idmançılarımıza uğurlar arzulayırıq.